Bətidə yağan qar maşınlarla yanaşı piyadalar üçün də problem yaradır. Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Pərviz Əbubəkörovun verdiyi məlumata görə, yıxılaraq müxtəlif dərəcəli bədən xəsarətləri alanların əksəriyyəti xəstəxanaya yerləşdirilib. Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyasından verilən məlumata görə, saat 18:03-ü Hava şəraiti ilə əlaqədar yıxılarak travma alan 39 nəfər təcili yardıma müraciət edib. Müxtəlif dərəcəli bədən xəsarətləri alan yaralılardan üçünə yerində yardım göstərilib, digərləri isə xəstəxanalara çatdırılıblar.